Mən Məmməd və Səmaya, Şəmistan qızı, Əhəsadə Əzəmət, CBC Sportda aparıcı işləyən Əhəsadə Əzəmətin anası Səmaya xanımam. Mən uzun müddət Əzəməti saxladım, böyütdüm, boya başa çatdırdım. Oxudum, onun üçün toy elədim. Onu, demək olar ki, həddi buluğa çatdırdım. Ancaq onun atası Əhəd Obilyaz Sərrixoğlu çox afristi elədi, çox kadınlar Allah Allah da geldi. Bir neçə kadınlar Allah'tı. Saatlı rayonda arvadı. Canı yanmışım. Saatlı rayondaki arvadı. Sonra burada gəlib Əzəmətin anasını alıb. Sonra mən alıb. Mənim üstümə bir erməni qız alıb. İndi də gedib Məştağada bir dənə Leyla adında bir xanım alıb. Güya Leyla xanım bunun arvadı olubdu. Arvadıdır. Əzəməti də yoldan çıxartdılar, mənim əlimdən aldılar Əzəməti, elə bildilər ki, nəsə qazanacaqlar bundan, yox, qazanmaq söhbəti yoxdur. Mən öz vicdanımı, öz əqidəmi, öz amalımı yerə qoymadım, mən Əzəməti öz balam kimi saxladım. İlyas da arvadın dalınca, bu arvadın dalınca qaçdı ki, Bakıda ev əldə eləsin, güya Bakıda ev olacaq, arvad uşağını yığışdıracaq, gətirəcək buraya, o şövkəti. Saatlıdakı o beli pükülən arvadı, Şövkət xanımı gətirib çıxardacaqdı buraya. Ancaq onlar baş tutmadı. Neynəsin, indi də düşübdü dayı, gedib Leylanın yanına girib, Leyla üçün əri eləyir. Güya ki, Əzəməti böyükdü, Amerika yola saldı, Amerikadan Əzəmət ona pul göndərəcək. İndi onun fikri budur ki, Əzəmət ona çoxlu pul göndərəcək, Əzəmət ona baxacaq. Baxsın, Leyliyə da baxsın, İlyasa da baxsın. İlyas bir dənə onu biabır olsun ölkədə ki, gör İlyas neçə arvadı saya saya gəlir. Neçə arvadı. Arvad baz, Alfons, arvad dalına düşən kişidir da. Bu adamın işi peşəsi ancaq arvadların dalınca gitmək, arvadlara pul xəşləmək, pul da xəşləmək, arvadların hesabına yiyir. Nəysə, indi Məştağa qəsəbəsində yaşayır, arvadı Leyla xanımla, Əzəmətlə də danışır, Əzəmət də bizə valla nə elədisə özü bilər, Allahın qarşısında cavab verəcək Əzəmət. Mən heç nə demirəm Əzəmətə, özü peşman olacaq açansa. Mən öz kişi qızdığımı elədim ona. Nə elədimsə, elədim. Özü bilsin, Allah bilsin. Qoy halal xoş olsun. Allah bilsin, ona halallığı Allah versin. Mən heç nə demirəm. Əzəmət barəsində deyirsiniz, Əzəmət kim idi? Yəni, Əzəmət mənim evladlığa götürdüyüm, qəyyumluğa götürdüyüm qız idi. Necə oldu siz Əzəmət tanıdınız? Mən Əzəmətin atasınla ailə qurduğum Əhəd Obilyaz Sərrixoğlunla. Ailə qurdu, o dedi, mənim yoldaşım ölüb, uşağımı da gətirib gəlirəm. Mən də dedim, gətir, gəl, nə fərqi var, sənin uşağın, ya mənim uşağım. Bu az fərq eləyər. Mən də sənin uşağımın anası. Sonradan bilmişəm ki, bunun özünün arvadı olub rayonda, Saatlıda, Şövkət adında. Sən demə gəlib Əzəmətin anasını alladıb alıb, onun ölüm kağızından mənlə evlənib, mənim üstümə Gürcüstanda bir dənə Nailə adında arvad saxlayıb. Bax, belə mən də Əzəməti böyütdüm, boya başa çatdırdım, oxudum, institut qutardı, magistr qutardı, gözəl toy elədim ona. Axırda da dedi, evi ver mənə, mən banya qoyum, girov qoyum, gedim Amerikaya. Axır oğlan özü öz zoruna, öz gücünə, beynəlxalq əlaqələrlə saks kəstirdi, apardı. Nə isə, bax, belə Əzəmətin mən belə saxladım, böyütdüm, anasının qəbrini tapdım, düzəltdirdim. Nə deyim Əzəmət haqqında başına dönüm? Əzəmət bir ilan oldu, girdi mənim ürəyimin içinə, axırda məni vurdu, çıxdı. Əlaqəniz var indi Əzəmətlə? Əzəmətlə əlaqəmiz belədir ki, bir dəfə zəng eləyib, keçən il Məhəmməd günündə, qışda. Məni təbrik eləyib, vəssalam, onunla da zəng eləmir. Doğma övladınız olmasa da, əsl ana sevgisi göstərmişsiniz, yəni onun itkisi sizi yandırırmı, təsir edirmi sizə? Çox. Yəni xatırlayırsınız mı onunla keçirdiyiniz günləri? Çox. Yəni, onunla bağlı hansı xatirələr yadınızdadır? Hər şey keçir, yadımdan çıxmır. Hər xatirəndə də kövrəlirsiniz. Danışın, Samaxın. Danışın, dərdən, mənim daha sözüm qutarıb.
Mən birdən onu demək istəyirəm ki, məndən sui-istifadə eləyiblər. Əzəmət sizdən halallıq alıb? Xeyr. Xeyr, heç bir halallıq almayıb. Heç bir halallıq almadım. Bax, nə deyirsiniz bizim vasitəmizdən? Əzəmətə nə demək istəyirsiniz? Heçinə nə deyirəm? Deyirəm, ağıl başına gəlsin. Darıxırsınız Əzəmətdən ötürü. Onu deməyəcəm. Qoy o məndən ötürü darıxsın da. Artıq o məni üzdü. İçinizdəki qürurdu sizi susturur, yoxsa çəkdiyiniz əzabı istiraplardır? İstiraplar. Kimlər yaşatdı bunu sizə? İlyas. İlyas ellədi hamısını. O ev əldə eləmək xatirinə Bakı şəhərində, o şövkətdən olan balonlar üçün ev əldə eləmək üçün çalışırdı ki, Bakıda ev əldə eləsin. Gətdi o uşağı da mənim üstümə qoydu ki, nə olacaq, bir arvat da ağılsız arvatlanacaq demədi ki, bilmədi, axırda arvat bu işləri əl atar. O bunları bilmirdi, elə bilirdilər ki, mən heç nə eləyə bilmərəm. Ancaq mənim də Allahım var idi, Allah gətirdi, çıxartdı, görsən, nələr oldu. Onu biabır elədim elə. Mirdə o qoy biabır olsun. O necə ki, dedi, məni Mirdə biabır elədim. Qoy indi gesin iş yoldaşlarının yanında başını uca tutsun ki, mən arvat şotuna yaşayıram, o arvatdan ev istəyirəm, bu arvatdan ev istəyirəm. Ancaq arvatların dalına çıxıb. İndi də Məştağadakı Leyladan ev istəyir. Leylanı da bilmirəm, yerləri haraya baxır. Demirəm ki, bu neçə arvat alınadırsan, o arvat orada, bu arvatı burada. Səmər xala, son olaraq, bax, Əzəmət hal-hazırda Amerikadadır, siz Azərbaycandasınız. Bəli. Aranızda kifayət qədər məsafə var. Ancaq mən elə belə hiss edirəm ki, sizin ürəkləriniz daha yaxındır. Son olaraq nə demək istəyirsiniz? Yəni, Əzəmətə nə deyərdiniz? Nə deyirəm, ağlı başına gəlsin, geçsin, getdiyi yerdə batsın, barınsın, dolansın. Özü seçib bu yolu, mən ona məcbur eləməmişəm. Özü seçdi, özü də dedi. Ana, özüm eləmişəm, özüm günahkaram. Geçsin, özü dolansın, gedib ələlə versin, dolansın, uşağı dolur, qoy olsun. Mən heç nə demirəm, nə deyirəm. Yaxşı, mən ona arzu eləyirəm ki, mənə qışda ona mənə zəng eləyib, adı günümdə təbrik eləyəndə dedim. Dedim, qızım, get sənə bu il an olmaq arzuluyuram. Mən səndən çəkdiyimi, sən balağından çək. Sonuncu soru. Qoy olsun, qoy geçsin, balası olsun. Bax, təsəvvür edək ki, Əzəmət qapını açır, içəri daxil olur. Necə reaksiya verərdiniz, nə deyərdiniz? Heç nə, xoş gəldin deyərəm. Qucaqlamazdınız. Qucaqlayardım, niyə qucaqlamıyorum? O mənim həyatım. O mənim həyatımı məhv elədi, o mənim cavanlığımdı, o mənim gəncliyimdi, o mənim qocalığımdı. Mən ümid edirəm ki, Əzəmət bu sujeti izləyib. Sizin göz yaşlarınıza ən azından bir sevgi, qayğı göstərib sizinlə əlaqə saxlayacaq. Özü bilsin. Başqa deyəcəyiniz bir şey var? Heç nə. Sağ salamat doğsun, əlin alsın. Qoy, o da bir ana olsun, görsün ana olmaq nə deməkdir. Mən ona deyirdim, sən ana olanda biləcəksən ana nə deməkdir. Dəyərli izləyicilər, bir daha məlumat üçün bildirək ki, Səmaya xala, yəni Səmaya xanım, CBC kanalının aparıcısı Əzəmətin anasıdır. Yəni, doğma anası olmasa da belə Əzəməti gördüyünüz bu xanım böyüdüb, o boya başa çatdırıb, o oxudub. Üstəlik olaraq Əzəmətin anasının qəbir daşını da Səmaya xanım düzəltdirib. Yəni, bəlkə də doğma anadan çox Əzəmətə böyük qayğı və sevgi göstərib. Ancaq özü danışdığı kimi Əzəmət tərəfindən böyük xəyanətə uğrayıbdır. Böyük istiraplar yaşayıb, çətin günlər yaşayıb. Ümid edirik ki, Əzəmət haqqın yolunu tapar, sizə geri dönər. Ən azından sizdən halallıq alır.